Ukrayna'nın işğaldan azad edilmiş İrpin şəhərindən görüntülər yayılıb. Operator Yuri Gruzinov və Ukrayna şahidləri qeyri-hökumət təşkilatı tərəfindən lentə alınan video CNN tərəfindən yayımlanıb. Bu, son həftələrdə İrpinin şərqindən çəkilən ilk videolardan biridir. Çünki şiddətli döyüşlər təhlükəsiz girişi qeyri-mümkün edib. Bazar ertəsi şəhərin meri Ukrayna əskərlərinin ərazisini Rusiya qüvvələrinin əlindən geri aldığını bildirib. Çərşənbə axşamı çəkilmiş videoda meşəli ərazi göstərilir. Bu, apokaliptik çöl əraziyə bənzəyir. Dağıntılar və dağıdılmış binalar, mülki şəxslərin cəsədləri küçələrdə tapıla bilən yeganə şeydir deyə CNN yazıb. Söz gedən kadrları sizə təqdim edirik.